Mən kimə dostum deyə qəlb çıxır. Qorxuram hərdən yolumu azmağa, baxca bağı belləməyə, qazmağa, vərdişəm gündə bir şeir yazmağa. İndi məni qüssə, kədər, qəm sıxır, mən kimə dostum deyə qəlb çıxır. Cəhd edirəm, hey qalıram dalda mən, yağışda mən, küləşdə mən, qarda mən, bilmirəm hardan yazıram, harda mən, indi məni qüssə, kədər, qəm sıxır, mən kimə dostum deyə qəlb çıxır. Dağ görürəm, dağdan uca dağda mən, bağbanı, bağban öyrətdim bağda mən, həm keçmişdə, həm indiki çağda mən, indi məni qüssə, kədər, qəm sıxır, mən kimə dostum deyən qəlb çıxır. Aləmin dərmanı da mən dərdi də, zəmanənin comərdi də, mərdi də, mas vermişəm çox nərd baza mərdi də, indi məni qüssə, kədər, qəm sıxır, mən kimə dostum deyə qəlb çıxır. Olmuşam alim ədəbiyyatda mən, qalmaram ömrüm boyu söz atda mən, Əzrail piyada gəzib atda mən, İndi məni qüssə, kədər, qəm sıxır, mən kimə dostum deyə qəlb çıxır. Yollarıma duman çöküb azmışam, güllər açan baharmışam, yazmışam. Kişiliyin mən kitabın yazmışam, indi məni qüssə, kədər, qəm sıxır, mən kimə dostum deyirəm, qəlb çıxır. İlqaram, çox şeir qəzəl yazmışam, İndi də bundan da əzəl yazmışam, Çoxlarından yaxşı, gözəl yazmışam, İndi məni qüssə, kədər, qəm sıxır, mən kimə dostum deyirəm, qəlb çıxır. İndi məni qüssə, kədər, qəm sıxır, mən kimə dostum deyirəm, qəlb çıxır, qəlb çıxır. Dinlədiyiniz üçün çox sağ olun, təşəkkür edirəm əziz dostlar, kanalımızın dəyərli abunəçiləri, izləyiciləri. Əziz dostlar, bəyəndiyiniz şeyləri like etməyi və YouTube-da İlqar Tağıyev İlqar Rusluq kanalına abunə olmağı da unutmayın. Gözəl günlər, xoş arzular, xoş istirahətlər diləyilə, sağ-salamat, xoşça qalın.